Sabahınız xeyir olsun, əziz dostlar, əziz qardaşlar, əziz balıqçı dostlarım. Gördüyünüz kimi yenə də mən səhər tezdən saat 4-də hazırlaşıram. Deməli, Hövsan bağlarına, deməli, padonlara getməyə. Uşaqlar yoldadır. Mənə də söz veriblər, bu yoldan götürəcəklər, keçiddən götürəcəklər. Günləri artıq 6-cı gündür, ayın 5-idir. İyunun 5-idir, 2021-ci ildir. Küləy yaxşıdır, gözəl hava var. İnşallah ümid edirik ki, bu günləri gözəl balıq ovumuz olacaq. Və kim nəyi bilmək istəyirsə, kimindən sualı varsa, kiminə qaranlıq qalıbsa, buyursun, kanalımızda şərh bölməsində öz suallarını verə bilər. Hələlik, bizlə qalın. Kanalımıza da abunə olmağı unutmayın. Hələlik. Gəl hələ tez ol. Hə, deməli bana oturmuşum başına. Hə, neçə gündür çəkiş edə bilmirəm. Ha, bu qardaşımız qoxundan. 5 gündür hələ də. Aysa, Elçin də buradadır. Stari Qvardiya. Qardaşımız İlkar da buradadır. Mən də buradayam. Deməli, səhər saat 4-5 işləyib artıq. Hövsan bağları padonlara gedirik. Bizim üçün balıqlı olsun. Bizə uğurlar, sizə də uğurlar hər bir işinizdə. Deməli, kanalımıza da abunə olmağı unutmayın. Nə olsa hər şey çəkib sizə göstərəcəyik orada. Kimə yenə nə qaranlıq qalsa sual verə bilər. Hələlik. Həh, gəlmişik, gəlmişik. Sabahın xeyir, bir sabahın xeyirlə tamaşaçılara, əzizlərə, qardaşlara, balıqçılara. Şarbı çöş o tərəfə də. Sən tutdun balıqçılara. Salam eləkim. Eləkim, salam. Nə yaşıyorsan burada, qardaş? Şarbı. Xeyir olsun, xeyir olsun. Nə gözəl, nə gözəl. Balıqlı olsun, qardaş, balıqlı olsun. Gelin, gəlin orada kim var? Kim var burada? Qar, salam, haydi. Necəsən? Yaxşısan, ha? Balıqlı olsun. Nə gözləyirsən bu günləri? İnşallah. Maşallah, çörəkləri biraz. İki qoyuram. İki qoyursan, ha? İki iri kütümlər üstünə. Hər canavar. Al gəlsin. Balıqlı olsun. Sağ ol, qardaş. Əla, əla. Mən də qaçım gedim. Öz deməli, spiniklərimin yanına. Baxım, onları yoruq gedeyim. Deməli. İyi bir yol. Sen tuttun balık. Bak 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 bak. Şarap tutmuşum. İlişim. Ha, bab elənsinə bırakmışıq şarımızı, starocuğumuzu koymuşuq. Əntiqə, bax, onu da koymuşuq belə. Bu da gedir. Bir dən axırıntısı bu qalıb. O da geçsin. Onu da starocuğum bağlayaq. Ah, qardaşlar oradadır. Anardır, Elçindir, o da İlqardır. Balıqlı olsun! Bəli, salın starojoku düşdü. Yanda mən danışıram, sən danışma. İmkan vermir, danışmağa da. Həyəcanlıyam biraz. Yılır. Həyəcanlıyam. Burada var, zırpı burada. Ama ne işin var mənim burada? Balığa bak, sen balığa bak. Ha, qəşəyi bıraktı ve dağıttı. Biridir. Deməli, solun kranşteyni babudur, görsün. Bəli, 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 seksualli kranşteyn. Nə belə? Onlar bat gəlir, aa, qardaş. Keç oyna, keç oyna. Keç oyna. Keç oyna. Hopla. Bırnını sal aşağı, aşağı salıyı bırnını. Ay,
Bence de iliştirip onda. Yani koy yıksın kurtarsın sonra. He, Vüsal iliştirdi burada. Uzun iliştirdim burada. He, su. İçe var, yık esas balıkıncaz. Özünçü ne iliştirdi? Bir özünçü de o da. Yok ya, ağırdı da, balık ağırdı. Hem de leskaya ilişir. Özü buradadır, yakındadır, de burada. Hele göre gelsin göre. Bakar. Leskaya da iliştirmiş ha. Ya çula yok, balacadır. Burası da leskanı yığıp getirmiş sen olursun. Ay Elga, ha canava, getir kardeş, getir, plonkadır, ne de o? Yok. Ha? Plonka değil? Ha, gel. Kupletti ya abi. Ha, yüzünü beğen hele, yüzünü beğen hele. Yüzünü beğen, yüzünü benden nihal etmek istersen, etme gül. Gelir he canava, bak suya gül ona göre. Ha, hep hele. Ha, dalı gelsin. Yat. İliştirmişsin, yat. Yat. Bak, ha. Helal. Al. Al, gel. Helal. Gelim çekeyim ana. Dalı gelsin. Dalı gelsin. Çekil, ama bilmiyorum hele kilonka. Ha, nasıl bir tane... Nasıl bir tane plantam verdi? Hadi bacım, hadi bacım. Hadi bacım, hadi. Hadi bacım. Maşallah. Barı canava. Abi sağ. Sen yine bu baştan mesela. Abi şu an öldü o çam kurması düşüyor. Çok iki yıl olur. Ölür o aç. Allah aşkına kısmat bir bak. Şimdi de aç. Şu an bezir. Bezir olur. Bir dakika dumlu böyle vaç ağası olur. Şu an herkes bir son. İnşallah abi sen iyi mucuk. Abi diyor. Kardeş seni bir yolaşır Rasita. Komşu kalayru. Az bir kez intik. Hakit tutulay. Hakit tutuyor. Ve o çoğuduk. O çoğuduk ve o çoğuduk ve o çoğuduk. Tak o çoğuduk. O çoğuduk. O çoğuduk. O çoğuduk. O çoğuduk. O çoğuduk. Ha. Gede gette. Stalajok düştü aşağıya. Kolonka zattı öyleydi anar. Yok kardeş. Yok. Davay da. Getir gel göre. Gel göre. Gelir ey gelir. Ne risk anar? Risk balık. Uyuna gel çatarsan inşallah. Ha canavar. Ha
Ha, getir gel göre. Aların çıkarttığı balı neydi? Orduncu duruyor. Ben de bak topla. Ha canavar. Ne var? Ala getir daha bir yemiş başladı. Ha. Ha. Ha pelin. Getir gel göre. Ha. Ha. Ha canavar. Ha kaşın. Dalı gelsin. Dalı gelsin. 250 gram. Bu boyda məhsul. Ha, deməli aziz dostlar. Bu günləri zəifçilik oldu, zəif oldu. Ha İlqar müəllim. Zəif zad olmadı, laf əla. Zəif oldu. Biz balığa gəlməmiş, balıq tutmağa gəlməmiş. Biz istirahətə gəlmişdik. Bəli, bəli, istirahətə gəlmişdik. Laf əla oldu. Əla. Laf yaxşı, laf əla. Çox gözəl. Mən də çox məmnunam. Təmiz hava, əla, hər şey gözəl. Kanalımıza abunə olmağı unutmayın. Növbəti dəfə heç nə olmaz. Balıqçılar arasında. Sən onun əvəzini çıxdın məndən. Eyb yox. Kanalımıza abunə olun. Növbəti görüşlərdə görüşənə dək. Hələlik. Усталые игрушки, книжки спят. Одеяло и подушки ждут ребят. Даже сказка спать ложится, чтобы ночью нам приснится. Ты ей пожелай. Бог.